Yəqin ki, metropoliten rəhbəri Tağı Əhmədovla bağlı ölkədə sorğu keçirilsəydi, o mətbuatın düşməni sayılardı. Azərbaycan jurnalistlərinə nümayiş etdirdiyi münasibətilə o bütün rekordları qırıb. Tağı Əhmədov peşə fəaliyyəti ilə əlaqədar olaraq yerin altında daha çox vaxt keçirir. Görünür, yerin üstündəki mədəniyyət normaları ilə yerin altındakı normalar arasında böyük fərq var. Sizi bilmirəm, mən daim dediyim bir şey var ki, bütün jurnalistlərdən xahiş edirəm, verdikləri sualı başa düşüb versinlər. Mən sizə dedim, mən icraçıyam, mənə bugün orada desələr sizin şəkilinizi qoyum, onu qoyacaq. Ayrı bir məsələ var. Əhmədovun bu tərzə danışması birinci hal deyil. Təxminən bir neçə gün bundan əvvəl də o, Ənisin əməkdaşının sualını kobudluqla qarşılamışdı. Necə deyirlər, Tağı müəllim əsl centlmen kimi davranmışdı. Onda biz abrımızı göstərdik ki, bu məsələni çox da qabartmayaq. Həm də Tağı müəllimə fürsət verdi ki, bəlkə öz səhvini düzəldə. Amma görünür ki, Metropoliten rəisi bundan nəticə çıxarmadı. O, sanki elə də lazımmış kimi bu dəfə də öz qabalığını göstərdi. Hansı ki, bu onun tərzi, bəlkə də həyat tərzini deyə bilmərik, amma bizim tərzimiz deyil. Bunu Tağı Əhmədov da yaxşı bilir. Tağı müəllimin davranışlarını özündə əks etdirən çoxlu məsələlər var ki, bunu tək biz yox, bütün mətbuat və deməli onların sayəsində elə el aləm də bilir. Məsələn, baxın, bu ifadələr hamısı Tağı müəllimin leksikonundandı. Ha, bir-bir. Borcum yoxdur sana, sən buradan cızıldıysan mı buradan? Mən şəxsən belə sürüşəcəydim 28 Mayıs'da. Çox düz eləyəcəydim sürüşməyi. Orada bu dəqiqə çox xahiş edəcəm. Burada sürüşsəydin yaxşı olardı. Sənin mağazinin var, orada nəsə satmağı özünün ixtiyarındadır. Bu da mənim ixtiyarımdır. O ayrı seçilik ne olur, koymuyorum, icazə verir. Artık konkret dedim da, buna da bir burcu tutmağı var. Konkret sana derim ki, koymuyorum, vəssə olamdır. Halda Tağı müəllim həqiqətləri deyir. O metropolitenlə öz mülkü kimi davranır. İstədiyinə icazə verir, istəmədiyinə isə yox. Tağı Əhmədov bəlkə də fərqində deyil ki, o lüğətimizə burcutma filan kimi ifadələri ilə yeni-yeni sözlər gətirib. Amma itiraf edək ki, bu bir qrup rəhbərlə yaşanan danışıq tərzi deyil. Ədəbi dil deyilən bir məfhumda var ki, onu da qəzet və kitablardan öyrənmək olar. Maraqlıdır ki, iynədən tutmuş üsküyə, alt paltarından tutmuş muncuğa qədər hər şeyin satıldığı metro stansiyalarında qəzet və kitabın satışına yasaq var. Bu yasağı isə metropoliten rəisi ona verilən göstərişlə əlaqələndirir. Maraqlıdır ki, Tağı müəllimə heç kim belə bir göstərişlə verməyib. Hər halda bu yasaq götürülsə, bəlkə Tağı müəllimin adı üzərindən bəzi ləqəblər də götürülər. Biz buna ümid edirik. Burada deyərlər ki, şərhə ehtiyac yoxdur.